Şəhid ailələri və müharibə əlillərinə 2021-ci ildə 3000-ə dək mənzil və fərdi ev verilməsi nəzərdə tutulub ki, bunlardan artıq 1300-ü təqdim edilib. Ümumilikdə indiyədək 10000 şəhid ailəsi və müharibə əlilinə mənzil və fərdi ev verilib. Bölgələrdə də bu il üzrə həmin kateqoriyadan olan şəxslərə 460-dan çox fərdi evin verilməsi planlaşdırılıb ki, artıq həmin evlərin inşasına başlanılıb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyindəki Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov agentlikdə 2021-ci ilin ilk 6 ayının yekunlarına və post-müharibə dövründə sosial xidmətlərə dair keçirilən mətbuat konfransında bildirib. Ümumilikdə 3000-dən çox ailəyə səfərlər olundu, onlara müxtəlif sosial-psixoloji dəstək tədbirləri həyata keçirildi və 19 noyabr tarixindən isə artıq zərurəti isə gördükdən sonra agentlik tərəfindən onlayn psixoloji xidməti göstərilməsi üçün qaynar xətt yaradıldı və bu müddət ərzində də 1500-dən çox bu qaynar xəttdə zənglər daxil oldu ki, əməkdaşlarımız tərəfindən müraciət olunanlar qiymətləndirildi və onlara müxtəlif sosial-psixoloji dəstək tədbirləri həyata keçirildi. Bundan başqa Vüqar Behbudov bu il üçün 160-a yaxın avtomobilin müharibə əlilləri və onlara bərabər tutulan şəxslərə verilməsinin nəzərdə tutulduğunu, onlardan artıq 50-sinin verildiyini, ümumilikdə isə bugünədək 7250 avtomobilin bu kateqoriyadan olan şəxslərə təqdim edildiyini diqqətə çatdırdı. 19-cu ildə 600, 2020-ci ildə isə 400 nəfər bu kateqoriyadan şəxslər avtomobillərlə təmin olunub. Cari ildə də bu proses həyata keçiriləcək və nəzərdə tutulub ki, vətən müharibəsi zamanı 50 olmuş və avtomobil növbəsində dayanmış şəxslərin də avtomobillə təminatı bu il yekunlaşdırılsın. Agentlik tərəfindən həmçinin qeyd etdiyim səyyar sosial xidmətlər göstərilir ki, bunun da ən çox əhatə edən şəxslər, ağır şəxslərə sosial məişət xidmətidir ki, birinci il yarımliyində 8600 nəfərə evdə sosial məişət xidməti göstərilmişdir. Onlar, indi görürsünüz, müxtəlif yaş kateqorilərinə uyğun olaraq qadınlar və saylar qeyd olunub. Pandemiya dövründə biz bilirsiniz müxtəlif yaş kateqoriyada olan şəxslərin məhdudiyyətlərlə əlaqədə 65 yaşından yuxarı şəxslərə sosial məişət xidməti göstərildi və onların əksəriyyətinə gündəlik xidmətlər göstərildi. Artıq pilot olaraq Bakının Səbail və Yasamal rayonlarında 0-6 yaş arası sağlamlıq imkanları məhdud uşaqlara səyyar sosial reabilitasiya xidmətinin göstərilməsinə başlandı. Vüqar Behbudov qeyd etdi ki, bu ilin ilk yarım ilində 179 imtiyazlı şəxs sanator-kurort mərkəzlərinə yollayışla təmin olunaraq həmin mərkəzlərə yola salınıb, effektiv fizioterapevtik və digər vacib prosedurlara cəlb olunublar. Gələn ayın əvvəlində isə daha 71 nəfər Naxçıvan Muxtar Respublikasındakı sanatoriya, kurort və müalicə mərkəzlərinə göndəriləcək.